Salam, hər vaxtınız xeyirli olsun dəyər müəllimlər, hər birinizi xoş gördük. Bizim bugünkü mövzumuz differensial təlimlə bağlı olacaq. Biz bugün differensial təlimlə bağlı bizə lazım olan hər bir şeyi ən incə detallına qədər öyrənəcəyik. Dərsimizə keçməmişdən əvvəl bir xatırlatma edim ki, bizim onlayn dərslərə qoşulmaq üçün videonun açıqlama hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Deməli, müəllimlər, mövzunu izah etməmişdən əvvəl biz mövzu ilə bağlı nələrə diqqət edəcəyiksə, bunları ümumi başlıq olaraq deyim ki, dərs izahında siz həmin alt başlıqlara daha çox diqqət edəsiniz. Deməli, biz danışacağıq, differensial təlim nədir? Differensial təlimi müəllim təşkil edərkən nələri etsə yanlışlıq olar, yəni differensiasiyanı pozar? Differensial təlimi təşkil etmək üçün ilk olaraq nələrə diqqət etmək lazımdır? Differensial təlim zamanı dərsin müəyyən komponentləri var ki, onlar nəzərə alınmalıdır. Yəni, dərsin hansı komponentlərində biz differensiasiyanı gözləməliyik. Bu haqda danışasıyıq. Differensial təlimin üstünlüyünlə danışasıyıq. Və eyni zamanda sonda differensiallıqla, yəni differensial təlimlə scaffolding anlayışlarını müqayisə edib oxşar və fərqli cəhətlərini aid edəcəyik. Bizim dərsimiz bununla bağlı olacaq. İndi isə keçək bir-bir, hər bir alt başlığı izah eləməyə. Mənimlə, differensial təlim bir təlim modelidir. Differensial sözü different sözündəndir, yəni müxtəlif sözündəndir. Differensial təlim isə, yəni nədir deyə soruşsalar, differensial təlim müxtəlifliyi nəzərə alan bir təlimdir. Söhbət nəyin müxtəlifliyindən gedir desələr, söhbət eyni bir təlim mühitində və ya eyni bir sinif şəraitində şagirdlərin müxtəlifliyindən gedir. Ki, normal olaraq və təbii olaraq sinifli olan şagirdlərin hər biri individualdır. Yəni, öz fərdi xüsusiyyətləri var. Hər kəs eyni deyil. Bu eyniliyin fərqli olması nədəndir? Yəni, nədən asılıdır? Baxın, hər bir şagirdin istər qavraması, istər öyrənmə tərzi, istər potensialı, istərsə də intellekti və eləcə də digər bir sıra xüsusiyyətləri bir-birindən fərqlənir. Bəs yaxşı, biz sinifdə dərsi keçən zaman necə eləyə bilərik ki, elə bu fərqlilikdə olan, fərqli göstəricilərdə olan şagirdlərə dərsi düzgün şəkildə çatdıra bilək və sonda əvvəlcədən qarşımıza qoyduğumuz məqsədə hər bir şagirdin çatmasını təmin edək. Baxın, bu sualların cavabı differensial təlimdə gizlidir. Yəni, biz təlimi differensiallaşdıra bilsək və differensial təlimi düzgün şəkildə tətbiq edə bilsək, müxtəlif şagirdlərin hər bir üçün dərsi sonda əldə olunması olan nəticəni əl çatan edə bilərik. İndi yazaq və yazılı şəkildə daha yaxşı yadımızda qalsın. Yazaq bura differensial təlim qısa yazaq. Nədir? Baxın, bu sualın cavabını qeyd eləyək, qeyd elədik hətta. Bir daha deyək, differensial təlim nədir? Eyni bir təlim prosesində, eyni bir sinifdə şagirdlərin müxtəlifliyini nəzərə almaqla bu müxtəliflik, şagirdin qavramasında olan müxtəliflik, şagirdin potensialında olan müxtəliflik, şagirdin öyrənmə tərzində olan müxtəliflər, şagirdin intellektində olan müxtəlifliyə nəzərdə tutulur. Bu müxtəlifliyi nəzərə alıb təlimi hər kəs üçün, belə deyək ki, özünə uyğun şəkildə qura bilməyimiz differensial təlimi düzgün tətbiq etməyimizdir. Yəni, differensial təlim odur ki, müəllim dərsi keçən zaman istər məzmunu, istərsə də həyata keçiriləcək olan fəaliyyətləri şagirdlərə uyğun şəkildə çevik bir formada planlaşdırır. Mənimlə, differensial təlimi düzgün tətbiq eləmək müəllimdən səriştə istəyir əslində. Yəni, bacarıqlı müəllim, səriştəli müəllim təlimi differensiallaşdıraraq təlim məqsədinin hər kəs üçün əlçatan olmasını təmin edə bilir. Biz nədən danışdıq? Refleks eləyə. Differensial təlimin nə olduğundan. Differensial təlim nədir? Müxtəlif sözündəndir. Müxtəlifliyi nəzərə alan bir təlim modelidir. Yəni, bir sinifdə qarışıq şəkildə, buna heterogen sinifdə deyə bilərik, şagirdlər mövcuddur. Bu şagirdlərin hansı müxtəlifliyi var? Qavramasında olan müxtəlifliyi, öyrənmə tərzində olan müxtəlifliyi, potensialında olan müxtəlifliyi, eyni zamanda intellektində olan müxtəlifliyi. Bunları nəzərə alaraq təlimi hər kəsin təlim ehtiyacına uyğun şəkildə qura biliriksə, biz differensial təlimi belə deyək ki, həyata keçirə bilmiş sayılırıq. Differensial təlim budur. Bir daha vurğuluyuram ki, differensial təlim müəllimdən səriştəlilik istəyir, yəni bacarıq tələb edir. Əgər müəllim sinifdə məzmunu şagirdlərə uyğun şəkildə fəaliyyətləri, şagirdlərin belə deyək ki, o müxtəlifliyini nəzərə alaraq o şəkildə qura bilirsə, müəllim differensial təlimi doğru şəkildə həyata keçirmiş sayılır.
Diferensiyel təlim budur. Qarşısına yaz haqqısı olaraq diferensiyel təlim eyni təlim prosesi, eyni sinifdə məhz müxtəlif şagirdlərin təlim ehtiyacını qarşılayan təlim belə deyək modelidir. Diferensiya qısa olaraq yazırıq, çünki dediklərimizi söz olaraq dedik. Siz də ətrafda, kənarda bir belə deyək dəftərə falan qeyd edəsəz, nə gözəl. Deməli, diferensiyal təlim budur. İndi diferensiyal təlim haqqında bir sıra ümumi yanlış olan məlumatlardan danışaq. Diferensiyal təlim haqqında ümumi yanlış fikirlərdən biri budur ki, əgər bir müəllim dərs prosesində bir neçə əlavə, yəni eyni burada meta fəaliyyətdən gedir, bir neçə əlavə fəaliyyət yerinə yetirsə, bu təlimin diferensiyallaşması sayılmır. Bəzən bəzi müəllimlər belə düşünür ki, müəllim əgər sinifdə bir neçə əlavə fəaliyyət yerinə yetirirsə, bu artıq təlimin diferensiyallaşmasıdır. Xeyr müəllimlər, bu nə deməkdir? Bunu açıqlayaq. Baxın, təsəvvür edin ki, mən şagirdəm və mənim kimi sinifdə 10-15 şagird var. Hər kəsin öyrənmə tərzi, intellekti, qavraması fərqlidir. Mənim də intellektim olsun məkan vizual intellekt. Yəni, mən görsəl şəkildə öyrənməyi daha çox belə deyək ki, bilirəm və ona daha çox marağım var. Amma müəllim dərsi izah edir və belə danışır. Danışır, qeyd edir və bu daha çox belə deyək ki, verbal lingvistik intellektlər üçün daha uyğundur. Amma mən burada daha çox səmərəli belə deyək ki, öyrənmə prosesini həyata keçirə bilmirəm. Müəllim əgər eyni fəaliyyəti, yəni məsəl üçün deyək ki, danışır, eyni şeyi təkrarlayır, əlavə bir dənə də nümunə deyir. Bu kim üçün uyğundur? Təbii ki, yenə məsəl əsasən verbal lingvistiklər üçün. Mənə bu uyğun olmadı. Yəni mən daha səmərəli şəkildə dərsi mənimsəyə bilmədim. Niyə? Çünki müəllim bir neçə əlavə fəaliyyət yerinə yetirdi. Amma bu əlavə fəaliyyət olmuş olsa belə, yenə də eyni bir belə deyək ki, qrup olan şagirdlərə uyğun idi. Ona görə də məsəl üçün müəllim orada şəkil göstərsə, qrafik göstərsə, bir video göstərsə, görsəl şəkildə fəaliyyətlər qursa, mənə uyğun ola bilər. Ona görə də biz qeyd edirik ki, müəllimin dərs prosesində əlavə bir neçə fəaliyyəti yerinə yetirməsi diferensiyallıq sayılmır. Bunu yadda saxlayaq. Burada yazaq. Baxın, dərs prosesində əlavə fəaliyyətlər yerinə yetirmək qarşısına yazaq diferensiyal təlimi tam ödəmir. Niyə? Çünki dediyimiz kimi, müəllim o zaman təlimi düzgün şəkildə diferensiyallaşdırar ki, şagirdlərin müxtəlifliyini və şagirdin təlim ehtiyacını qarşılayacaq şəkildə eləsin. Burada sırf bir şagirdin və ya bir qrupa aid olan şagirdin təlim ehtiyacı qarşılanırsa, digər şagirdlər kənarda qalırsa, bu artıq təlimin diferensiyallaşması sayılır. İndi bunun davamı olaraq bir şey də qeyd edək. Bəs müəllim dərs prosesində nələrə diqqət etməzsə, diferensiyasiyanı pozmuş sayılar və ya diferensiyal təlimi doğru şəkildə tətbiq etməmiş olar. Baxın, yazaq burayla başlıq olaraq, məsələn, diferensiyasiyanın pozulması. Birinci, baxın, müəllim əgər məhz bütün şagirdlər üçün eyni tip tapşırıqlardan istifadə etsə, qısa yazaq, eyni tip tapşırıqlardan istifadə etsə, məhz diferensiyallıq, belə deyək ki, pozulmuş sayılır. Çünki niyə? Eyni tip niyə? Baxın, sinifdə şagirdlər fərqlidirsə, şagirdlərin potensialı fərqlidirsə, biz eyni tip tapşırıqları verməklə onların təlim ehtiyacını ödəyə bilmirik. Ona görə də bu təlim diferensiyallaşmayacaq. Hətta bir dənə nümunə ilə deyək, daha aydın olsun. Baxın, təsəvvür edək ki, sinifdə birinci səviyyəli, ikinci səviyyəli, üçüncü səviyyəli və dördüncü səviyyəli şagirdlər var. Biz onların hər birinə eyni tipdə tapşırıq versək, nə baş verəcək? Təbii ki, burada məhz o tapşırıq hansısa bir səviyyəni yerinə yetirə biləcəyi bir tapşırıqdır. Digərlər üçün bu ya çox çətin olacaq, ya da çox asan olacaq. Və bu da hər kəsin təlim ehtiyacının özlərinə uyğun şəkildə, belə deyək ki, qarşılanmamasıdır. Ona görə də əgər müəllim dərs prosesində eyni tip tapşırıqları bütün şagirdlərə versə, burada diferensiyasiya pozulmuş olur. İkinci, əgər müəllim hər kəs üçün ümumi meyarlardan yazaq, ümumi qiymətləndirmə meyarlarından istifadə etsə, yenə də təlim diferensiyallaşmayacaq. Niyə?
Çünkü sinifdə olan hər bir şagirdin həyata keçirdiyi və ya yerinə yetirdiyi fəaliyyət fərqli olacaq. Və buna görə də müəllim hər kəsə effektiv və düzgün rəy bildirməlidir. Məsələn, bir tapşırıq verir, mən tapşırıqda fərqli yerdə səhv eləmişəm. Başqası, məsəl üçün, Nihat başqa yerdə səhv edib. Ona görə də mənimlə Nihatın səhvi fərqli olduğuna görə bizə fərqli istiqamət verilməlidir. Yəni, effektiv rəydə gördüyümüz iş vurğulanıb, görməli olduğumuz işə uyğun müəllim əks əlaqə qurmur, istiqamət vermir. Bunu ayrı-ayrı eləməlidir. Yəni, ümumi qiymətləndirmə meyarından istifadə etsə, təbii ki, burada differensiasiya pozulmuş sayılacaq. Məsələn, deyək ki, müəllim tapşırıq verib və şagirdləri tapşırığı yoxladıqdan sonra şagirdləri deyir ki, hə, sizin, məsəl üçün, göstərdiyiniz yaxşıdır. Və yaxşı olanda, axı, burada hamı yaxşı ola bilməz. Burada zəif olanı vurgulamaq lazımdır ki, məsəl üçün, kimin, harada səhvi var və bunu necə aradan qaldıra bilər. Ona görə də zəif nəticə göstərən şagird elə bilir ki, hə, demək, hər şey qaydasındadır. Və ya, müəllim ümumi deyir ki, hə, ortada sizin göstərdiyiniz. Heç bir səhvi olmayan, tam şəkildə tapşırıq yerinə yetirən şagird düşünür ki, görürsən, məsələn, niyə ortada dedi da müəllim? Mənim səhvim hardadır, niyə bu vurğulanmır? Və buna görə də müəllim hər kəs üçün neynəməlidir? Doğru şəkildə əks əlaqə qurub effektiv rəy verməlidir. Və bu şagirdlərdə neynir? Hər kəsin təlim ehtiyacını uyğun şəkildə qarşılamaq sayılır. Yəni, ümumi qiymətləmə meyarlarını istifadə eləmək təlimdə differensiallığı pozan göstəricilərdən biridir. Digər biri, məhz müəllim əgər sinifdə dəyişməz qruplardan istifadə edərsə, dəyişməz və ya buna eyni deyək. Eyni. Qruplardan istifadə etməyə, qrup işindən. Qruplardan istifadə etməz. Yəni, burada müəllim dəyişməz qrup dedikdə, məsələn, söhbət nədən gedir? Ümumiyyətlə, bütün fəaliyyətlərdə heç bir qrupda qrup tərkibi dəyişmədən müəllim təlimi qurur, yəni fəaliyyət həyata keçirir. Və bu zaman, axı, ümumiyyətlə, qarşımıza qoyduğumuz məqsəddən, dərsin mövzusundan, həyata keçirilməsi lazım olan fəaliyyətdən asılı olaraq, qrupda şagirdlərin də intellekti, öyrənmə tərzi və ya digər xüsusiyyətləri fərqli olacaq axı. Ona görə də biz nəyin əməliyik? Təbii ki, burada qarışıq, ümumiyyət eyni zamanda tapşırığa uyğun şəkildə qruplardan və ya qrup işlərindən istifadə eləmək. Əgər müəllim dəyişməz qruplardan istifadə edirsə və bu zaman nəyinir? Təlimdə differensiasiyanı pozmuş sayılır. Baxın, bu xüsusiyyətlər təlimdə differensiallığın pozulmasıdır. Hansılar da eyni tip tapşırıqlardan istifadə etməsi, ümumi qiymətləmə meyarlarından istifadə etməsi, dəyişməz qruplardan istifadə etməsi təlimdə differensiallığın pozulmasıdır. İndi mənimlə danışdıqlarımızı bura qeyd edək. Biz nədən danışdıq? Birinci qeyd elədik ki, differensial təlim nədir? Bax, bu suala cavab axtardıq və tapdıq. İkinci danışdıq ki, dərs prosesində, məhz ümumiyyətlə, dərs prosesində əlavə fəaliyyətlər yerinə yetirmək, yəni differensiallığı təmin etmək sayılmır. Üçüncü qeyd elədiyimiz isə, məhz differensiallığın pozulmasına dair nümunələrdir ki, bu nümunələr bu qeyd elədiklərimizdir. Yəni, eyni tip tapşırıqların verilməsi differensiallıq sayılmır, yəni differensial təlimə uyğun deyil. Ümumi qiymətləmə meyarlarından istifadə etmək differensial təlimə uyğun bir metod deyil. Dəyişməz qruplardan istifadə etmək təlimdə belə deyək ki, differensiallığı pozulması sayılır. Bax, bunlar da differensial təlimə bir növ belə deyək ki, zidd olan anlayışlardır. İndi buranı silək, danışaq başqa, belə deyək ki, anlayışlardır. Müəllimlər, indi isə bu suala cavab axtaraq. Müəllim təlimi necə differensiallaşdıra bilər? Və ya təlimi differensiallaşdırmaq üçün müəllim nələrə diqqət etməlidir? Yazaq bura. Elə buradan yazaq. Məhz təlimi differensiallaşdırmaq üçün, differensiallaşdırmaq qısa yazaq üçün və qoşa nöqtə qoyaq yazaq. Müəllimlər, təlimi differensiallaşdırmaq üçün birinci növbədə nəyə diqqət etmək lazımdır? Birinci, şagirdlərin əvvəlki bilik bacarıqlarının qiymətləndirilməsindən alınan nəticələrə baxmaq lazımdır. Yazaq, indi deyəcəm nə olduğunu. Əvvəlki bilik və bacarıqların qiymətləndirilmə nəticə. Bu nə deməkdir? Yəni, biz şagirdlərin əvvəlki bilik bacarıqlarının nə olduğunu bilməsək, aşağıda çıxarmasaq, bunu yoxlamasaq, qiymətləndirməsək, biz təlimi differensiallaşdıra bilmərik. Niyə? Çünki şagirdlərin əvvəlki bilik bacarıqlarını ortaya çıxardan zaman, bunu qiymətləndirən zaman,
Biz şagirdlərin səviyyəsini, yəni potensialını, şagirdin qavramasının hansı formada olduğunu, şagirdin öyrənmə tərzini, şagirdin marağını, şagirdin intellektini ortaya çıxarmış olacaq. Və bunları bilmədən də müəllim təlimi differensiallaşdıra bilməz. Çünki dediyimiz kimi, differensial təlim şagirdə yönəlib, şagirdin xüsusiyyətləri üzərindən qurulan bir təlimdir. Ona görə biz şagirdən əvvəlki bilik bacarıqlarını qiymətləndirib, onların hətta əlavəsini də yaza bilərik ki, Pilius fərdi xüsusiyyətlərini üzə çıxardır, ondan sonra təlimi differensiallaşdıra bilərik. Digər bir məqam. Təlimi differensiallaşdırmaq üçün təbii ki, müxtəlif fəaliyyətlər həyata keçirilə bilər. Bundan bir digəri də şagirdin xüsusiyyətlərinin nəzərə alınmasıdır. Əslində, burada biz şagird xüsusiyyətlərini aşağı çıxarmış oluruq. Yazaq bura ikinci, şagird xüsusiyyətləri. Mən də şagird xüsusiyyətləri nələr ola bilər? Şagirdin maraq ola bilər, şagirdin hazırlıq səviyyəsi ola bilər, şagirdin öyrənmə tərzi ola bilər. Yazaq. Birinci, şagirdin maraq. Şagirdin hazırlıq səviyyəsi. Və eyni zamanda öyrənmə tərzi. Mənlə, şagirdin xüsusiyyətlərindən şagirdlərin marağı dedikdə, şagirdlərin marağına uyğun şəkildə məzmunu və ya fəaliyyəti təşkil etməkdən söhbət gedir. Ki, yəni, biz şagird yönümlülük prinsipinə də əsasən, şagirdlərin marağını hər zaman ön planda tutmalıyıq və şagirdlərin maraq dairəsində olan mövzulardan, bölmələrdən belələk istifadə eləməliyik və ya fəaliyyətlərdən istifadə eləməliyik. Şagirdin marağı budur. Hazırlıq səviyyəsi nədir? Şagird nəyi bilir və nəyi öyrənməlidir? Hazırlıq səviyyəsi budur. Bir növ şagirdin hal-hazırlıq vəziyyətindən söhbət gedir. Şagird nəyi bilir, nəyi bacarır, nəyi bilib, nəyi bacarmalıdır? Hazırlıq səviyyəsi də budur. Öyrənmə tərzi isə hər kəsin öyrənməsi fərqli cür baş verə bilər. Öyrənmə tərzinin qarşısına yazıq burada abbreviatur olaraq VAKO. İndi bu haqda daha geniş danışacaq. Öyrənmə tərzi də dedikdə, vizual öyrənən B, audial öyrənən A, kinestetik öyrənənlər Q və eyni zaman o oxuyub yazaraq öyrənənlərdir. Yəni, şagird var ki, o vizualı görərək daha çox öyrənir. Şagird var ki, eşidərək, dinləyərək daha çox öyrənir. Şagird var ki, özü praktiki şəkildə və ya ümumiyyətlə hərəkə fəaliyyətlər əsnasında öyrənir. Şagird var ki, oxuyub yazaraq, qeyd yapararaq öyrənə bilir. Bu da öyrənmə tərzidir. Deməli, nədən danışdıq? Biz danışdıq ki, təlimi differensiallaşdırmaq üçün nələrə diqqət eləmək lazımdır? 1. Şagirdin əvvəlki bilik və bacarıqlarının qiymətləndirilməsi nəticəsinə baxmaq və onların fərdi xüsusiyyətlərinə diqqət eləmək lazımdır. 2. Şagird xüsusiyyətləri. Şagird xüsusiyyətləri dedikdə, şagirdin marağını ön plana çəkmək, şagirdin hazırlıq səviyyəsini bilmək və şagirdin öyrənmə tərzini müəyyənləşdirmək lazımdır. Bu şəkildə biz təlimi differensiallaşdıra bilərik. Bax, bu da təlimi differensiallaşdırmaq üçün lazım olan belə anlayış. Testdə qarşımıza çıxacaq ki, müəllim təlimi differensiallaşdırmaq üçün ilk olaraq nəyə diqqət etməlidir? Təbii ki, şagirdin əvvəlki bilik və bacarıqlarının qiymətləndirilməsindən alınan nəticələrə və eyni zamanda onun fərdi xüsusiyyətlərinə. İkinci, şagirdin xüsusiyyətləri. Şagird xüsusiyyətləri nələrdir? Şagirdin marağı, şagirdin hazırlıq səviyyəsi, şagirdin öyrənmə tərzi. Şagirdin marağı dedikdə, şagirdin maraq dairəsində olan mövzulardan istifadə etmək, hazırlıq səviyyəsi dedikdə onun nəyi bilib, nəyi bacardığını və ya nəyə ehtiyacı olduğunu aşağı çıxarmaq, öyrənmə tərzi dedikdə isə hansı şəkildə şagird daha yaxşı öyrənə bilir. Bunu müəyyənləşdirməkdir ki, bu da vizual öyrənənlər, audial, kinestetik və oxuyub yazaraq öyrənənlər belə deyək ki, formasında qruplaşdırılır. Bu da bizim təlimi differensiallaşdırmaq üçün nə etmək lazımdır olan alt başlığımız. Bunu silərək, indi danışaq digər bir hissədə. Bura yazaq, dördüncü, nə öyrəndik? Təlimi differensiallaşdırmaq üçün nələrə diqqət etmək lazımdır? Nələrə diqqət edək? İndi isə danışaq, differensial təlimdə dərs zamanı diqqət mərkəzində olması gərəkən komponentlərdən. Baxın, yazırıq bura, differensial təlim zamanı dərsdə məhz nəzərə alınması gərəkən komponentlər.
Bu komponentler hansılardır? İlk olarak həmin komponentleri yazaq. Baxın, bunları diqqətli saxlayaq. Komponentler 1. Məzmun komponenti. Deyəcəm indi nə olduğunu. Məzmun komponenti. İkinci, proses. Proses. Üçüncü, nəticə. Nəticə. Və dördüncü, qiymətləndirmə. Qiymətləndirmə. Deməli, hansı komponentlər var differensial təlimdə? Dərs zamanı hansı komponentlərin differensiasiyasına biz fikir verməliyik? 1. Məzmun komponenti. 2. Proses komponenti. 3. Nəticə komponenti. 4. Qiymətləndirmə komponenti. Bunlar nələrdir müəllimlər? Məzmun komponenti bizim şagirdlərə öyrətməli olduğumuz və şagirdlərin öyrənməli olduğu məzmundan, mövzulardan söhbət gedir ki, bunun üçün də məzmun komponentinin differensiasiyasını təmin etmək üçün bir növ alt standartdan çıxan təlim məqsədlərinə uyğun şəkildə dərsi qurmaq gərəkdir. Bu zamanda bizə lazım olan şey nədir? O dərs əsnasında məzmunu biz o şəkildə qurmalıyıq ki, burada idraki səviyyədə ən aşağıdan, ən yuxarıya doğru belə deyək ki, biz o səviyyələri keçə bilirik. Yəni, nümunə üzərində deyəcəm, məzmun komponentini differensiallaşdırmaq üçün qarşısına yazıram. İdraş taksonomiyasının səviyyələrinə uyğun şəkildə, biz məzmunu təşkil etməliyik. Məsələn, təsəvvür edin ki, bugün dərsimiz coğrafiyadır. Coğrafiyada bioloji proseslər mövzusunu keçirik. Məzmun budur. Məzmun komponentini mən necə differensiallaşdıra bilərəm? Baxın, bu bioloji prosesləri mən dərsi elə təşkil etməliyəm ki, burada idraki taksonomiyanın xatırlamaq, anlamaq, tətbiq etmək, təhlil etmək, dəyərləndirmək və yaratmaq mərhələnin hər birinə uyğun şəkildə o məzmunu qura bilim. Məsələn, deyək ki, elə fəaliyyətlər qurmalıyam ki, burada tutaq ki, şagird ən azından tərif olaraq bioloji proseslər nədir deyə suala cavab verə bilsin. Məsələn, burada ox qoyaq, yazaq. 1. Yəni, xatırlamaq yazaq bura. Xatırlamaq. Bioloji proseslər nədir? Təbii ki, bu şagirdlərdən xatırlamaq tələb edir. Yəni, əvvəlki biliyə, belə deyək ki, söykənir ki, bu hafizə istəyir. Eyni zamanda mən anlamaq mərhələsinə uyğun şəkildə anlamaq. Məsəl üçün, deyə bilərəm ki, bioloji proseslərə dair nümunələr gətirin. Bioloji proseslərə aid nümunələr. Nümunə. Tətbiq eləməyə aid, məsəl üçün, tətbiq yazaq bura. Tətbiq. Bioloji proseslərin necə getdiyinə dair sxem düzəldin. Yəni, bioloji proseslərin sxemini çəkin. Bioloji proseslərin öyrəndiyimizə əsasən sxemini çəkin. Bu tətbiqdir. Təhlil. Təhlil. Bioloji proseslərdən, belə deyək ki, insanlara daha çox təsir edən və ya ən çox təsir edən proses hansıdır? Bunu müəyyənləşdirin. Bioloji proseslərdən, belə deyək ki, ən çox insan həyatına təsir edən, həmin bioloji prosesi müəyyənləşdirin. Yəni, burada ən qüvvətləndirici ədatı da var. Təbii ki, burada insan həyatına müxtəlif bioloji proseslə təsir edir ki, bunun içində ən çox təsir edən tapmaq üçün təhlil eləmək lazımdır. Və ya dəyərləndirmək. Məsəl üçün, qeyd edə bilərik ki, bioloji proseslərin insan həyatı üçün əhəmiyyətini və ya vacibliyini mühakimə edin. Bioloji proseslərin vacibliyini mühakimə edin. Və eyni zamanda da yaratmaq mərhələsinə uyğun olaraq yaratmaq. Yaratmaq mərhələsinə uyğun olaraq da qeyd edə bilər ki, bioloji proseslərə dair, məsəl üçün, bir plan qurun. Bioloji proseslərin, məsəl üçün, pozulmaması üçün və ya onun bioloji proseslərə mənfi təsir edən hallar üçün bir plan qurun. Plan qurun. Bu da şagirddən yaradıcılıq tələb edir. Yəni, müəllimdən qısası nəyi çatdırmaq istəyirik? Biz məzmun komponentinin differensiasiyasını təşkil etmək üçün idraş taksonomiyasının səviyyələrinə uyğun olaraq aşağıdan yuxarı, asandan çətinə, iartik formada, bu formada məzmunu biz qura bilərik. Ki, yəni burada xatırlamaq mərhələsindən, yaratmaq mərhələsinə qədər bütün belə deyək ki, şagirdlərin ehtiyacı qarşılanmış olur.
Təbii ki, burada biz ancaq tətbiqlə bağlı, ancaq təhlillə bağlı, ancaq dəyərləndirməklə bağlı bir fəaliyyətlər həyata keçirsək, sırf ona uyğun, yəni o səviyyəyə uyğun şagirdin ehtiyacı qarşılanacaq. Amma burada sinifdə birinci səviyyədən, ikinci, üçüncü, dördüncü səviyyə, bütün səviyyəyə aid olan şagirdlərin təlim ehtiyacını ödəyəcək məzmun var. Məzmun komponenti budur. Əgər bu aydın oldusa, buranı silək, indi danışaq proses komponentindən. Görək proses komponentindən. Mənimlər, baxın, prosesin də qarşısına mən VAKO yazacağım. Möhtərzdə yazıram. V, A, K, O. Hətta nəticənin də qarşısına V, A, K, O. Hər ikisinin qarşısına VAKO yazıram. Bu bir abreviaturadır. Dediyimiz kimi, öyrənmə tərzindən söhbət gedir. Vizual, audial, kinestetik və oxuyub yazaraq. Bəs proseslə nəticəni necə fərqləndirəcəyik? Mənimlər, yadımıza saxlayaq ki, proses müəllimin gördüyü işdir. Nəticə isə şagirdin müəllimə gördüyü işi geri qaytarmasıdır. Bu formada yadda saxlayaq. Məsələn, indi izah edək. Əgər müəllim sinifdə məhz vizual öyrənənlərə vizual tapşırıqlar, audial öyrənənlərə audial tapşırıqlar, kinestetik öyrənənlərə kinestetik tapşırıqlar, oxuyub yazaraq öyrənənlərə oxuyub yazaraq belə deyək ki, olan tapşırıqlar versə, bu prosesdir. Yəni prosesi müəllim təşkil edir. Müəllim həyata keçirir. Qarşısına yazaq ki, bu, müəllimin işidir. Müəllim. Müəllim proses komponentində, yəni həmin məzmunu hansı şəkildə şagirdlərə çatdıracaqsa, onu düşünməsidir. Və bunu öyrənmə tərzinə uyğun şəkildə düşünür. Ki, dediyimiz kimi, proses budur ki, mən bir müəllim olaraq şagirdlərə müxtəlif şəkildə belə deyək, məzmunu çatdıra bilim. Vizual öyrənənlərə, vizual, belə deyək ki, nədənsə danışım, audiallara, audial, kinestetikə, kinestetik, oxuyub yazanlara, oxuyub yazaraq. Misal üçün, təsəvvür edin ki, eyni şey, bioloji prosesləri keçirik. Və bu zaman, bu bioloji prosesləri keçən zaman şəkillər göstərim. Bu, vizual öyrənənlərin təlim ehtiyacının qarşılanmasıdır. Eyni zamanda şəkil, slayt, video göstərərək bu şeyi haqqında danışıram. Audial olaraq məruzə deyirəm. Bu audial eşidərək öyrənənlərin təlim ehtiyacını qarşılayır. Kinestetik öyrənənlər üçün, məsələn deyək ki, orada müxtəlif belə deyək, hərəkət fəaliyyətlərdən də istifadə edirəm. Yəni, şagirdlərə qrup işindən, eyni zamanda hərəkətlə qrupları dəyişdirərək, müxtəlif belə deyək ki, məsəl üçün nələrsə göstərməklə, nələrsə qurmaqla təşkil edirəm. Ki, bunu mən edirəm, yəni müəllim edir. Eyni zamanda oxuyub yazaraq öyrənənlər üçün isə müəyyən şeyləri bura yazıram və eyni zamanda onların da qeyd eləməsini təşkil edirəm. Və bu olur nə? Məhz proses. Proses müəllimin şagirdlər üçün həyata keçirdiyi bir fəaliyyətdir. Proses müəllimin fəaliyyətidir. Bunu yadda saxlayaq. İndi nümunə ilə deyəcəm. Nəticəni deyim. Bəs nəticə nədir? Bax, təsəvvür edin ki, biz müəllim olaraq bu VAKO-ya uyğun şəkildə prosesi qurduq. Biz qrup bitirmişik, indi şagirdlərə tapşırıq vermişik. Hər kəs öz öyrənmə tərzinə uyğun şəkildə bu tapşırığı yerinə yetirsin. Bu zaman nə olacaq? Bunu kimi yerinə yetirəcək? Şagirdlər. Nəticə isə şagirdlərin işidir, bir növ. Şagirdlər. Yəni, şagirdlərin içində də vizual öyrənənlər öyrəndiyini şəkil, sxem olaraq və ya video olaraq fərqli yoxdur, fərqli formada gətirib təqdim edəcək. Audial öyrənənlər bunu özləri danışacaq, səssiz şəkildə, məruz edib geri qaytaracaq. Kinestetik öyrənənlər nəsə quraraq, quraşdıraraq geri qaytaracaq. Oxuyub yazaraq öyrənənlər isə yazılı şəkildə müəllimdən öyrəndiklərini və ya tapşırığı təqdim edəcəklər. Yəni, proses müəllimin, belə deyək ki, şagirdlər üçün gördüyü işdir, nəticə isə məhz proses yekunlaşandan sonra şagirdlərin öyrənmə tərzinə uyğun olaraq bu fəaliyyəti geri qaytarmasıdır. Proses müəllimin, nəticə isə şagirdin öyrənmə tərzinə uyğun şəkildə dərsdə, dərs prosesində iştirak etməsidir. Bəs qiymətləndirmə nədir? Məndə biz əslində qeyd elədik ki, məhz differensiallığı pozula bilir. Nə zaman? Yəni, differensiallıq nəzərə alınmaya bilir. Ümumi qiymətləmə meyarlarından istifadə etdikdə. Ona görə də qiymətləmə komponentinə gəldikdə, məhz düzgün şəkildə istər özünü qiymətləndirmə, istər qarşılıqlı qiymətləndirmə, istər müəllim tərəfindən qiymətləndirmə. Hər birindən istifadə etmək olar. Əsas olan budur ki, qiymətləmə komponentində mütləq şəkildə şagirdlərə xüsusi hər kəsin öz gördüyü işə uyğun əks əlaqə qurmaq. Hər kəsin işinə uyğun. Yazırıq bura. Əks əlaqə qurmaq və ya rəy bildirmək. Rəy. Söhbət effektiv rəydən gedir. Effektiv.
Məsələn, hansısa bir şagirdin tapşırığı yazıb və mən bu şagirdləri hamısının tapşırığını yoxlayana sonra desəm ki, hə yox, ümumi nəticə yaxşıdır, ortadır, pisdir və ya əladır desəm, bu ümumi qiymətlənmə meyarıdır. Bu olmaz. Amma şagirdlərin hər birinin tapşırığını yoxlayan zaman, məsələn deyirəm ki, bunu çox doğru şəkildə belə ki, rəsmi olaraq təsvir eləmişsən. Amma burada gərək bu tonlardan istifadə edəyərdin ki, məsələn deyək ki, bunun suya aid olduğunu və ya dağa aid olduğunu bilək. Bax, bunu elədiyi şeylə deyirəm, nə yanlış edibsə onu necə etməli olduğuna dair də istiqamət verirəm. Bu olur düzgün əks-səlaqə və effektiv rəy. Yəni, ümumi qiymətləmə meyarlarından yox, hər kəsin gördüyü işə uyğun düzgün əks-səlaqə qurmaqdan söhbət gedir. Bu da həmin differensial təlim zamanı dərsdə nəzərə alınması lazım olan komponentlərdir. Ki, hansı komponentlərin differensiallığına biz diqqət eləməliyik? 1. Məzmun komponenti 2. Proses komponenti 3. Nəticə komponenti 4. Qiymətləndirmə komponenti. Məsələn, belə bir şey deyim sual olaraq. Deyirəm ki, şagirdlər müəllimin izahından sonra, məsəl üçün, vizual öyrənənlər vizual şəkildə, audial öyrənənlər özləri səsli formada və ya kinestetik öyrənənlər hansısa bir şey quraraq, quraşdıraraq, oxuyub yazaraq öyrənənlər isə məsə yazılı şəkildə qeydlərini, belə deyək ki, tapşırığın həllini yenə yetirdilər. Bu hansı komponentə aiddir? Təbii ki, nəticə. Niyə? Çünki bunu şagirdlər edib. Amma yox, müəllim etmiş olsaydı ki, müəllim məhz vizual öyrənənlərə uyğun vizual şəkildə, audiala audial şəkildə, kinestetikə kinestetik, oxuyub yazanlara oxuyub yazacaq şəkildə prosesi qursaydı, bu olurdu müəllimin fəaliyyəti və proses. Yəni, prosesi müəllim edir, nəticə isə şagirdlərə aiddir. Bir növ belə məntiqdə yadda saxlaya bilərsiniz. Bu da bizim digər bir alt başlığımızdır. Aydın oldusa, məncə burada çətin bir şey yoxdur. Silək və davam edək. Burada öyrəndiyimizi yazaq. Nə öyrəndik? Beşinci olaraq, məhz differensial təlimdə dərslər nəzərə alması olan komponentlər. Komponentlər. Dörd dənə komponent haqqında danışdıq. İndi isə danışaq müəllimlərdə differensial təlimin üstünlüyündən yazıram bura. Differensial təlimin üstünlüyü. Üstünlükləri. Hansılardır differensial təlimin üstünlükləri? 1. Differensial təlim sadəcə sağlamlıq imkanları, belə deyək ki, normal olan şagirdlər üçün deyil, sağlamlıq imkanları məhdud olan şagirdlər üçün də uyğundur. Baxın, mən demirəm ha, differensial təlim ancaq sağlamlıq imkanları məhdud olan və ya əlil şagirdlər üçün uyğundur. Belə söz deyilmir. Ümumiyyətlə burada qeyd olunur ki, bu bəlli məsələdir. Differensial təlim sağlamlıq imkanları yerində olan şagirdlər üçün onsuz da uyğundur. Və Pirius üstünlüyü budur ki, yazırıq bura, əlilliyi olan şagirdlər üçün də uyğundur. Uyğundur. Əslində bu əlilliyi deməyib buna sim uşaqlar desə, yəni sağlamlıq imkanları məhdud olan uşaqlar, şagirdlər desə daha uyğun olar. Amma yəni bu formada da deyilir. Əlilliyi olan şagirdlər üçün uyğundur. Üstünlüyündən biri budur. İkinci üstünlüyü isə şagirdlərin bir növ belə deyək ki, daha çox məsuliyyətli olmasıdır. Yazırıq bura. Şagirdlərin məsuliyyətli olması. Məsuliyyətli olması. Amma bunu açıqlayaq ki, necə? Baxın, şagirdlər niyə məsuliyyətli olur? Çünki hər kəsin, belə deyək ki, öyrənməsinə uyğun şəkildə fəaliyyətlər təşkil olunduğundan dolayı, hər kəsin öyrənməsinə, yəni təlim ehtiyacına uyğun fəaliyyətlər təşkil olunduğundan, şagirdlər, yəni hər kəs üçün uyğun bir öyrənmə şəraiti təşkil olunur. Yəni, burada bir növ müəllim dərsi elə qurur ki, heç kimin öyrənməməsi üçün bir səbəb olmur. Ona görə də şagirdlər daha çox məsuliyyət hiss edirlər ki, bütün şərait bizim üçün yaradılıb. Biz niyə öyrənməyək? Ona görə də şagirdlər neynir? Daha çox məsuliyyətli olurlar. Differensial təlim üstünlüyündən biri də budur. Üçüncü, digər bir üstünlüyü isə nizam-intizam pozuntusunun az olması. Nizam-intizam pozuntusunun az olması. Niyə? Çünki yenə də differensial təlimdə müəllim şagirdlərin təlim ehtiyacını qarşıladığına görə, yəni bütün şagirdlərin təlim ehtiyacı yetərincə qarşılandığına görə, burada nizam-intizam pozacaq bir şey belə deyək ki, gərək duyulmur. Nə mənada?
Təsəvvür edin ki, müəllim bütün şagirdlərin təlim ehtiyacını qarşılayacaq, hər şeyini təmin edib, resursundan tutmuş bütün fəaliyyətlərinə. Və bu zaman kimsə kimdənsə nəsə soruşmaq, dərsi pozmaq, əlavə səs-küy, heç bir şeyə ehtiyac qalmır. Ona görə də nizam insan pozuntusu minimuma indir. Deməli, differensial təlimin üstünlükləri nələrdir? Birinci, əlilliyi olan şagirdlər üçün də uyğundur. İkinci, şagirdlər daha çox məsuliyyətli olurlar tapşırıqlara qarşı, dərsə qarşı. Üçüncü, nizam-intizam pozuntusuna az yol verilir, yəni minimal şəkildə nizam-intizam pozuntusu baş verir. Bu da differensial təlimin üstünlüyüdür. Hansılar oldu? Bir daha deyir. Üç dənə üstünlüyünlə danışdıq. Buranı silə-silə biz onu təkrarlayaq. Differensial təlimin üstünlükləri nələr oldu müəllimlər? Dediyi əlilliyi olan şagirdlər üçün də uyğundur. İkinci, şagirdlər daha çox məsuliyyətli olurlar. Üçüncü, nizam-intizam pozuntusu daha az baş verir. Yazaq bura, differensial təlimin üstünlüyü. Üstünlüyü. İndi isə sonuncu olaraq nədən danışaq? Differensial təlimlə scaffolding anlayışlarını müqayisə edək. Yazaq bura, differensial təlim, burada yazaq scaffolding. Məndən, scaffolding müvəqqəti körpü, dəstək deməkdir. Biz bunu bu haqda məhz Vygotsky nəzəriyyəsində, yəni sosial inkişaf nəzəriyyəsində və ya yaxın inkişaf zonasında danışmışıq. Scaffolding müvəqqəti dəstək, yəni müəllimin şagirdə göstərdiyi məhz dəstəkdir. Differensial təlimlə scaffoldingin oxşar cəhəti nədir? Bura yazaq, oxşar, oxşar. Hər ikisi də, istər scaffolding, istər differensial təlim, qarşıya qoyulmuş məqsədə şagirdlərin çatmasını təmin edir. Yəni, biz differensial təlimdə şagirdlərin o müxtəlifliyini nəzərə alıb, hər kəsin eyni təlim məqsədində çatmasını təmin elədiyimiz kimi, scaffolding belə deyək ki, prosesi ilə də şagirdlərə dəstək olaraq hər kəsin təlim nəticəsində çatmasını təmin edir. Oxşar cəhət, hər ikisi, məhz şagirdləri son nəticəyə çatdırır. Yəni, başqa formada desək, hər ikisi şagirdləri qarşıya qoyulan məqsədə çatdırmağa xidmət edir. Hər ikisi. Bu, bunun ortaq cəhətidir. Amma eyni zamanda bunun fərqli tərəfləri də var. Fərqi nədir? Yazaq bura. Fərqi. Məndən, fərqi nədən ibarətdir? Birinci fərq bundan ibarətdir ki, məhz differensial təlim dərs prosesindədir. Dərs prosesində həyata keçirilir. Prosesi. Amma scaffolding isə bütünlükdə tədrisi əhatə edir. İkinci hətta, bu bir qoyaq bura, ikinci fərqi də budur ki, differensial təlim fasilitasiyasız dəyərdə keçə bilər, yazaq bura, differensial təlim fasilitasiyasız da, fasilitator bilirik ki, yəni yol göstərən fasilitasiyasız, yəni daha təcrübəli birini istiqamət verməz, fasilitasiyasız da mümkündür. Amma scaffolding mütləq fasilitatorun iştirakı ilə olur. İndi bu nə deməkdir? Bu haqda danışaq. Deməli, müəllimlər, biz danışırıq differensial təlimlə scaffoldingin oxşar və fərqli cəhət. İlk olaraq deyək ki, hansı daha böyükdür desələr, deyirsiniz ki, scaffolding anlayışı daha böyükdür. Niyə? Çünki differensial təlim scaffolding prosesinin ümumiyyətlə bir parçasıdır. Hətta scaffolding strategiyalarından biridir bir növ. Ona görə də differensial təlim onsuz da scaffoldingin tərkibində var. Amma təbii ki, belə ayrı-ayrı müqayisə eləmək gərəklikdə qeyd edirik, oxşar cəhəti nədir? İstər differensial təlim, istərsə də scaffolding vasitəsi ilə biz şagirdləri son nəticəyə çatdırmalıq. Yəni, hər kəsi qarşıya qoymuş təlim məqsədində çatdırmasını təmin edirik. Bu, oxşar cəhət. Fərqli cəhət odur ki, differensial təlim dərs prosesində həyata keçirilir. Yəni, məsələn, hər dərsə, hər mövzuya uyğun olaraq müəllim fərqli cür belə deyək ki, differensiyasiyanı təşkil edə bilir. Amma scaffolding bütünlükdə tədris prosesini, yəni müəllimin şagirdə hər hansı bir sahədə istiqamət verməsi onu ondan sonraki bütün dərslərdə, bütün belə deyək ki, növbəti illərdə də onun köməyində dura bilir. Ona görə differensial təlim dərs prosesini scaffolding bütünlükdə tədris prosesini əhatə edir. Bir fərq budur.
İkinci, differensial təlim fasilitasiyası da həyata keçə bilir. Amma scaffolding mütləq bir fasilitatorun iştirakı ilə olur. Yəni, daha təcrübəli bir şagirdlərə istiqamət verir, yol göstərir. Nümunə ilə izah edək. Baxın, məsələn, müəllimin əgər şagirdlərə, məsəl üçün, hərf yazmağı öyrədir, hərf yazmaq nəticəsində eyni zamanda istiqamət verir, söz yazmağı öyrədir. Söz yazan şagirdlərə cümlə qurmağı öyrədir. Bu, bir fasilitatorun göstərdiyi istiqamət və şagirdlərə etdiyi müvəqqəti dəstək. Bu, scaffolding anlayışıdır. Amma həmin prosesdə şagirdlərin təlim ehtiyacına uyğun şəkildə dərsi qurmaq isə differensiallıqdır. Yəni, differensial təlimdir. Differensial təlimdə scaffoldingin oxşar bir fərqli cəhəti budur. Testə qarşımıza çıxacaq. Oxşarlığı nədir? Həm differensial təlim, həm scaffolding şagirdləri qarşıya qoymuş məqsədə çatdırmaq. Yəni, son nəticəyi çatdırmaq. Fərqli cəhəti nədir? Birinci, differensial təlim biraz daha kiçik anlayışlı scaffoldingə görə, çünki scaffoldingin tərkibində var. Ona görə də differensial təlimin dərs prosesinə, scaffolding bütüncə tədris prosesini belə ki, əhatə edir. İkinci, differensial təlim fasilitasiyası da həyata keçə bilsə də, scaffolding mütləq şəkildə bir fasilitatorun iştirakını özündə daşıyır. İzahla da nümunə ilə də qeyd elədik. Burada yazaq, 7-ci, məhz differensial təlim və belə deyək bunu, və scaffolding anlayışı, scaffolding. Və bunları müqayisə elədik. Və müqayisəsində burada görürsünüz və danışdıq. İndi bir daha öyrəndiyimizə geri qayıdaq. Müəllimlər, biz danışdıq nədən? Scaffolding nədir? Dedik, eyni təlim mühitində şagirdlərin müxtəlifliyini nəzərə alaraq, istər məzmunu, istərsə də fəaliyyətləri onların ehtiyacına uyğun şəkildə həyata keçirmək. Yəni, müəllim, belə deyək ki, sərişləri müəllim, çevik bir dərs planından istifadə edərək təlimi differensiallaşdıra bilir. Çünki şagirdlər müxtəlifdir. Qavramasına görə, öyrənmə tərzinə görə, istər intellektinə görə, istər potensialına görə. 2. Differensial təlimi belə deyək ki, nə ilə qarışdırırlar? Əlavə bir neçə fəaliyyətin həyata keçməsi differensial təlimdirmi və ya təlimin differensiallaşmasıdırmı? Xeyr. Bunu ümumi belə deyək ki, yanlışların içində öyrəndik. Eyni zamanda differensiallığı nələr pozur? Müəllim hər kəs üçün eyni tapşırıqdan istifadə etsə, müəllim ümumi qiymətləmə meyarlarından istifadə etsə, müəllim dəyişməz qruplardan istifadə edərsə, bu zaman təlim differensiallaşmamış sayılır. Üçüncü danışıq, dördüncü danışdıq daha doğrusu, differensial təlimi həyata keçirmək üçün nələrə diqqət eləmək lazımdır? İlk olaraq dedi şagirdin əvvəlki bilik bacarıqlarının qiymətləndirilməsi və onların fərdi xüsusiyyətlərinin üzə çıxmasıdır. İkinci isə məhz şagird xüsusiyyətlərinə diqqət eləmək lazımdır. Onların marağı, onların öyrənmə tərzi və eyni zamanda da belə deyək ki, o potensial nələri bilirlər, nələri bilmirlər. Bu haqda məlumatlı olmaq lazımdır. Və sonra danışdıq, differensial təlimdə dərsin hansı komponentlərinə diqqət eləmək lazımdır. 4 komponentdən danışdıq. Məzmun komponenti, proses, nəticə və qiymətləndirmə. Hər bir haqqında da danışdıq. Eyni zamanda differensial təlimin üstünlüyünü vurguladıq. Hansı üstünlüklər oldu? Dedik, əlilliyi olan şagirdlər üçün uyğundur. İkinci qeyd elədik, şagirdlər daha çox məsuliyyətli olurlar. Üçüncü qeyd elədik, nizam insan pozuntusu az baş verir. Və son olaraq differensial təlimlə scaffoldingin müqayisəsini apardıq ki, bu haqda ən sonunda kifayət qədər geniş danışdıq. Bugünlük mövzumuz bu qədər. Növbəti dərsdə görüşərik. Sağ olun.